Salam hörmətli müştərilər. Bakı şəhərinə yeni günəş panelləri gətirmişik. Qaz istifadə olunmur. Qaza son, işığa son. Daim aç krantlı isti su gəlsin. Bu bir. İkincisi, 2 sutka isti su saxlayır. 85 dərəcəyə qədər su qızması var. Vakuumlu şüşələrləndir. Təhlükəsiz, təhlükəsi yox. Ay ev yanar, nəsə olar, hadisədən də kənardır. 250 litrlik su çənləridir. Bir ailədə 7 nəfər üçün çimmək üçün polnu kifayət eləyir. 36-lıq da bu vakuumlu panellərimizdir. Günəşləndir, qaz istifadə eləmir, işıq istifadə eləmir, sadəcə sizdən su istifadə eləyir.